Azərbaycan regionunda çoxdan gözlənilən sülhün əldə olunması üçün Ermənistanla müxtəlif məkanlarda xoşniyyətli danışıqlar aparır. Süz sazişinin mətni ilə bağlı əhəmiyyətli irəliləyiş əldə olunub, ancaq hələ də həllini gözləyən bir neçə məsələ mövcuddur. Bunu Azərbaycan prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri şöbəsinin müdiri Hökmət Acıyev Almaniyanın Berlinə Zulfank qəzetinə müsahibəsində deyib. Bildirib ki, bu gün Süz sazişinin mətni üzərində iş birbaşa olaraq Bakı ilə İranla rasından aparatlar Hikmet Haciyev qeyd edib ki, Azərbaycan Naxtəvanla lazımi əlaqənin yaradılmasına maraqlıdır, ancaq Ermənistan öhdəlik götürülməsinə baxmayaraq artıq üçündür ki bu prosesə mane olur.